Rəşad. Rəşad 45. Mingəçiyə verirsən. Biləm, Mingəçiyə verirsən, sənə gəlib ağzıya qaz vuraram. Şəndələm. Paçada boğaram, sənə. Rəşad 045. Mingəçiyə verirsən, and olsun Allah, səni tapsam, səni Promoy şəhərdə paçama soğacam. Paçamda boğulub qalacaqsan. Rəşad. Manto şirləri. Paçaya girmək istəyirsə, Rəman da boğdu. Boğdum onda. Rəşad da boğuldu. Onu vafşan boğdum, qaz verdim. Təşəkkür Rəşad. Sedas, təşəkkür. Elik, təşəkkür edirəm. Allah razı olsun. Məmmətə, təşəkkür. Salam.